İsmayıllıda ustad dərsləri keçirilib. İsmayıllı rayon Fazil Əzimov adına Uşaq İncəsənət Məktəbinin və Bakı şəhər Georgi Şaroyev adına 11 illik 35 saylı Uşaq Musiqi Məktəbinin birgə əməkdaşlığı ilə keçirilən dərslər fortepiano ixtisası üzrə baş tutub. Dərslər Georgi Şaroyev adına Musiqi Məktəbinin müəllimləri və beynəlxalq laureatlı prezident təqaüdünə layiq görülmüş müəllimlər tərəfindən keçirilib. Dərslər İncəsənət Məktəbində təhsilin keyfiyyətinin yüksəldilməsi, müəllimlərin peşəkarlığının artırılması və onlara metodiki köməklik göstərilməsi məqsədini daşıyır. Bakı Musiqi Akademiyasının müəllim və tələbələri konsert proqramı ilə də çıxış ediblər. Məqsədimiz odur ki, İsmayıldə təhsil alan, fortepiano ixtisasında təhsil alan şagirdlərlə ustad dərs keçirmək və pedaqoji kollektivə ustad dərsin mahiyyətini göstərmək, həmçinin onların tədrisdə yaranan çətinliklərinə köməklik göstərməkdir. Elə bilirdim ki, hər şeyi bilirəm, amma bu tədbirin keçilməsi nəticəsində mən başa düşdüm ki, hələ çox şeyləri öyrənməliyəm.